İsmaili rayonunun Sulut kəndində yerləşən qədim tarixi abidələrdən biri Qasım bulağı bərpa edilərək istifadəyə verilib. Uzun illərdir ki, bərbad və baxımsız halda olan bu abidə kənd sakini Fuad Priyevin öz təşəbbüsü və şəxsi vəsaiti hesabına bərpa olunub. İsmaili rayonunun Sulut kəndində aşkar edilmiş Qasım bulağı abidə kimi Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti tərəfindən qeydiyyata alınıb. Tarixi abidə Azər Bərpa Elmi Tədqiqat Layihə İnstitutu Məhdud məsuliyyətli cəmiyyəti tərəfindən hazırlanan layihə əsasında bərpa olunub. Açılış mərasimdə mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin Qəbələ Regional İdarəsinin müdürü, qurumun nümayəndələri, abidə mühafizəçiləri, kənd sakinləri iştirak edib. Fuad Priyevin xeyriyyə məqsədi ilə bu qədim abidəni öz vəsaiti hesabına bərpa etmək faktı tədqirə layiq hal kimi hesab edilib. Atasının vəsaiti ilə xeyirxah işlər gördüyünü deyən Fuad Priyev yerli sakinlərin köməyi ilə 300 ildən çox yaşı olan qəzalı və istifadəsiz qalan Sulut kənd məscidinin bərpası üçün hazırda sənədləşmə işlərinin görüldüyünü bildirib. Məlumat üçün bildirək ki, İsmaili şəhərində 45 kilometr aralıda Böyük Qafqaz dağlarının ətəyində yerləşən və qədim tarixi abidələrlə zəngin olan Sulut kəndində yerli sakinlər qədim Baskal qəsəbəsinə qonşu olan Sulut kəndinin mədəni və iqtisadi inkişafı üçün adı çəkilən və hazırda bərbad halda olan bu tarixi abidələrin tezliklə bərpa edilməsini və onların turizm marşrutuna salınmasını istəyirlər. Kənd öz tarixi abidələri ilə məşhurdur. Kələzeyvə türbəsi, deməli Xirəki qalası, Qırxotaq, Buzxana, Fit qalası və Xan qalası və bir də qarşısında durduğumuz Qasım bulağı, hansı ki bu günləri bərpa olundu və o bərpada kifayət qədər əziyyəti olan bizim kəndimizin sakini Fuad Priyevin əməyi böyük oldu. Vətəndaş Priyev Fuad dövlət xidmətinə müraciət edərək bu tarixi bulağı bərpa etmək istədiyini bildirmişdi və tarix mədəniyyət abidənin qorunması haqqında qanuna əsasən təmir olunacaq qərarsız bir tarix mədəniyyət abidəsinin layihəsi müvafiq icra hakimiyyət orqanının müəyyən etdiyi elmi təşkilatın rəyi nəzərə alınmaqla və yenə müvafiq icra hakimiyyət orqanının razılığı əsasında həyata keçirilib. Bir sözlə desək, bu bulağın layihəsi Azərbərpa Elmi Təhqiqat Layihə İnstitutunun layihəsi əsasında və dövlət xidmətinin baş mütəxəssislərinin nəzarəti altında həyata keçirilmişdir. Gördüyünüz arxamızdakı bulaq Qasım bulağıdır, tarixi abidədir, 19-cu əsrə aiddir. Bu bulaq çox dağılmışdır, yəqin ki, şəkillərdən gördünüz, əvvəlki şəkillərdən. Mənim atam da bu kəndin sakinidir, 80 il yaşayıb bu kənddə, 2020-ci ilə qədər, 1941-ci ildə. Onun vəsiyyətinə uyğun olaraq, onun vəsiyyətini yerinə yetirərək, həyata keçirərək, öz şəxsi vəsaitin hesabına sədəqə olaraq bu bulağı təmir etmişəm. Cəmilə Nəsirqızı, Rafiq Əsənov, Xanım Mircəfərli, Dünya TV.